Mən bir qulam, yük altında əzilmişəm, qardaşım. Sevinc bilməz bir məhkumam. Ah, uzardır sirdaşım. Damğa vurub, zəncirləyib, tullamışlar zindana. Qarlı buzlu cəhənnəmlər məskən olmuşdu mana. Mənə dinmə, sus deyirsən, nə vaxtacan susacam. Böhranların, hicranların məhbəsində qalacam. Niyə sussun? Danışmayım, insanlıqda payım var. Mənim ana vətənimdir, talan olan bu diyar. Niyə sussun? Danışmayım, türk yurdudur bu torpaq. Oğuzların, elxanların vətənində kimdir bax? Susmayacam. Qoy atsınlar yük altında ölüncə, təhqirlərə dözə-dözə, düşmən mənə gülüncə. Süd verərkən doğma anam belə demişdi mənə, səni qurban bəsləyirəm türk yurduna, vətənə. Bu dünyada azadlığı şan şöhrətdən üstün tut, alçaqlığı, yaltaqlığı, rəzilliyi sən unut. Sənin sevgin vətən olsun, millət olsun, mən olun. Südüm sənə haram olsun, xəyanət etsən oğlum. Necə susun, danışmayım, mən eləyim xəyanət? Hanı sevgi, hanı vətən, di harda qaldı millət? Mən bir qulam, yerim altın, suyum gümüş, özüm ac. Atam məhkum, anam sali, elim hər şeyə möhtac. Dil yaranıb danışmağa, mən danışa bilmirəm. Aç qəlbimi, yar sinəmi, ciyər vərəmdir, vərəm. Koramal tək sürünməkdə denən var mıdır məna? Nə vaxtacan çörək üçün girək hər alçaq dona. Mən Azəri övladıyam, dərin əqlim, zəkam var. Nə vaxtacan çiynimizdə gəzəcəkdir yağlar. Nə qədər ki hakimlik var, məhkumluq var, mən varam. Zülmə qarşı üsyankaram, əzilsəm də susmaram.